orada qərbə meyilli bir hakimiyyətin formalaşması, Qazaq xalqının üzünə qərbə çevrilməsi, Rusiyanın regional güc kimi çevrələnməsi, bloklanmasına nəticələnəcək. Avtoritar hakimiyyətlər təhlükə qarşısında qalanda, hətta ölkələrinə işğalçı qüvvələri belə dəvət edirlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı deyib. Fuad Qəhrəmanlı məhz bu səbəbdən Qazaxıstan Prezidenti Tokayevin milli satqınçılıq mövqeyindən çıxış etdiyini bildirib. Avtoritar hakimiyyətlər nə qədər vətənpərvərlikdən danışsalar da, özlərinin talansızlığını, soyğunçuluğunu, insan hüquqlarını pozmasını vətənpərvərlik şüarı altında gizlətməyə çalışdılar da, bəlli olur ki, onlar təhlükə qarşısında qalanda, xalqın etirazı qarşısında qalanda nə edirlər? Hətta öz hakimiyyətlərini qorumaq üçün işğalçı qüvvəni ölkəyə dəvət edirlər. Qazaxıstan nümunəsində biz bunu gördük. Yəni onların vətən haqqında danışdıqları, ölkənin milli mənafeləri, maraqları haqqında danışdıqları hakimiyyət maraqlarına gedərdi. Öz hakimiyyət maraqları gündəmə gələndə istənilən milli mənafeyi satmağa hazırdırlar. Və bu baxımdan Qazaxıstandakı Tokayev hakimiyyətdə milli satqınçılıq mövqeyindən çıxış elədi, milli xəyanət mövqeyindən çıxış elədi və işğalçı kənar bir ölkənin qoşunlarını öz ölkəsinə dəvət elədi ki, çağırdı ki, gəlib Qazaq xalqının qanını tüksünlər. İndi burada Qazaq hakimiyyətinin marağı ilə Rusiyanın imperial maraqları üstə düşürdü. Rusiya nə müdaxilə elədi? Rusiyanın maraqı nə deməkdir? Rusiya baxdı ki, xalq etirazları elə genişlənib ki, xalqın narazılığı elə bir kəskin formada ifadə olunur ki, Qazaq hakimiyyətinin ömrünə, yəni Tokayev hakimiyyətinin ömrünə günlər qalıb. Yəni bir neçə gün ərzində müdaxilə olunmasa, hakimiyyət süqut edəcəkdir. Və süqut edəndən sonra nə baş verəcək? O baş verəcək ki, artıq bilirsiniz ki, etirazçıların tələbləri var idi. Yeni demokratik seçkilərin keçirilməsi, 93-cü il konstitusiyasına qayıdılması, MDB-dən çıxılması. Və bu onu göstərir ki, artıq yeni bir demokratik formalaşacaq hakimiyyət Qazaq xalqının, o narazı Qazaq xalqının etirazı əsasında, o tələbləri əsasında formalaşacaq demokratik hakimiyyət nə edəcək? Qazaxıstanın üzünü birmənalı şəkildə qərbə çevirəcəkdir. Yəni demokratik islahatlara gedəcəkdir. Artıq Rusiya imperiyasının vassalı olmaq siyasətindən imtina olunacaqdır. Və Qazaxıstan Rusiyanın nəzarətindən çıxacaqdır. Rusiya bugün Qərbinən Ukraynanın davasını döydüyü bir vaxtda Mərkəzi Asiyada Qazaxıstanın nəzarətdən çıxması, Rusiyanın nəzarətindən çıxması, orada Qərbə meyilli bir hakimiyyətin formalaşması, Qazaq xalqının üzünə Qərbə çevrilməsi, Rusiyanın regional güc kimi çevrələnməsi, bloklanmasına nəticələnəcəkdir və təsir imkanları itiriləcəkdir. Rusiya əgər Mərkəzi Asiyada öz təsir imkanlarını itirirsə, artıq o nəinki qlobal güc olmaq iddiasından vaz keçməli olur. Hətta regional güc kimi əhəmiyyətini itirir. Qazaxıstan Orta Asiyanın ən böyük ölkəsidir. 4 Orta Asiya ölkəsi ilə sərhəddir. Və Qazaxıstanda bu prosesin baş verməsi artıq digər o Mərkəzi Asiya ölkələrində eyni prosesin sirayət eləməsi demək olacaqdır. Qazaxıstanın demokratikləşməsi, qərbə üst tutması o deməkdir ki, artıq Ukraynada qərb ilə mübarizə aparan Rusiya birdən-birə qərbin gəlib onun necə deyirlər arxa bağçasında Mərkəzi Asiyada yerləşməsi faktilə barışmalı olacaqdır. Artıq Rusiya geosiyasi prosesi uduzmuş olacaqdır. Qazaxıstan olduqca önəmli geosiyasi əhəmiyyətə malikdir.